Xəbər verdiyimiz kimi dekabrın 17-sində Şəki rayonunun Daşüz kəndində yerləşən Respublika Açıqlıq Turizm Mərkəzində Prezident Kuboku uğrunda 9-cu Çövkən Milli Oyunu üzrə yarışlar başlanıb. Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı Şəki şəhər icra hakimiyyətinin dəstəyi ilə keçirilən yarışlarda Respublikamızın 13 rayonunu və Bakı şəhərinin 3 idman klubunu təmsil edən 16 komanda mübarizə aparır. Azərtaş xəbər verir ki, dekabrın 18-də Respublika Açıqlıq Turizm Mərkəzində oyunların açılış mərasimi keçirilib. Tədbirdə vurğulanıb ki, düz 1 il əvvəl ötən ilin dekabrında Bakıda UNESCO'nun qeyri-maddi mədəni irsin qorunması üzrə hökumətlərarası komitəsinin 8-ci sessiyasında Azərbaycanın çövkən oyunun UNESCO'nun təcili qorunmaya ehtiyacı olan qeyri-maddi mədəni irs siyahısına daxil edilməsi çox böyük əhəmiyyət daşıyır. Bildirilib ki, çövkən oyunun bu siyahıya daxil edilməsi ölkəmizdə mədəni irsin qorunması sahəsində həyata keçirilən tədbirlərin, aparılan məqsədyönlü işin məntiqi nəticəsidir. Sonra tamaşaçılar çövkən oyunu üzrə Şəki və Bakının Kövsər komandalarının oyununu izləyiblər. Gərgin keçən oyunda paytaxt təmsilçiləri 2-0 hesabı ilə qalib gəliblər. Kövsər İsmayılı 3-0, Oğuz Qəbələ 5-0, Qax Açmaz 1-0, Yevlax Göranboy 1-0. Seçmə oyunlarda qalib gələn komandalar çövkən oyunu üzrə çıxışlarına davam etdirirlər. Uduzan komandalar isə yaylıq, papaq və sürpapaq oyunları üzrə yarışırlar. Çövkən oyunu üzrə yarım final qarşılaşmaları dekabrın 20-sində keçiriləcək. Prezident Kuboku uğrunda 9-cu çövkən milli oyununa dekabrın 22-sində yekun vurulacaq. Həmin gün final oyunu və yarış iştirakçılarının mükafatlandırılması mərasimi keçiriləcək. Xanım Nağıyeva, Mustafa Dadaşov, Nail Babayev, Azərtac, Şəki.